Füzulidən Şuşaya qədər döyüş yolu keçən baxış rəhimlik. Bizim onun müharibə keçirməyindən heç bir xəbərimiz olmadı. Onun dayısı da 1-ci Qarabağ müharibəsində şəhid olubdu. Danışanda da mənə dedi ki, dayımın da qanını almışam, bizdən narahat olmayın. Əskərliyinin bitməsinə 4 gün qalmış müharibə başladı. Müharibənin bitməyinə 4 saat qalmış balam şəhid oldu. Bazar ertəsi saat 20:30-da vətən haqqı verilişində.